Mən Göyçay sakini Rəhimova Validə Mahmud kızı. 106 peşəli liseyin yataqxanasında 23 ildir məskunlaşmışıq. Burada bərbat halda kanalizasiyası, suyu bundan ötəri şikayət elədik. Gəlib bir aydır suyumuzu kəsiblər. İndi də bayram qabağıdır. Su açılmır. Burada da 42 ailə yaşayır. Bərbat halda. Çox xahiş edirik. Bütün təşkilatlarda bilir hamısının qəbulunda olmuşuq. Başçının qəbulunda olmuşuq. Çox xahiş edirəm. Bizə köməkliyi eləsin cənab prezident. Biz prezidentimizdən kömək istəyirik. Bizə Göyçayda məmurlardan kömək yoxdur. Xahiş edirik. 42 ailə də burada batır, susuz. Bir aydır suyumuzu kəsirlər. JEK-in müdürünün yanında oluruq. Azərsuyun üstünə atır. Azərsuyun yanında oluruq. JEK-in üstünə atır. Onlar deyir, babşım bizim balansımızda 4, Təhsil Nazirliyin balansındadır. Yığın deyir, pulunuzu öz vəsait olsa. Burdayların da imkanı varsa əgər gəlib bu sınıq sökük binada niyə yaşayır, avarenli binada. Çox xahiş edirik, bizə köməkliyə eləsin cənab prezident. Çox xahiş edirəm, gəlinsin baxılsın. Hal-hazırda bizim götürdüyümüz yer bax o quyudur. Əyilə bilsək götürürük, əyilə bilməsək götürmürük. Çox xahiş edirik, bizə köməkliyə eləyin. Bura qadın su yeridir, biz belə su götürürük. Xəstəsi var, ondan sonra kanalizasiyanı düzəltdirməyin dərdindən suları kəsib camaatı yaman günə.